Hər birinizi kanalımda salamlayıram. Kanalıma hoş geldiniz. Bugün sizinle ağızda ovulan çox dadlı qozlu fındıqlı gətə reseptini paylaşıram. Başlayaq hazırlama qaydasına. Əvvəl qabın içərisinə 3 stəkan yarım un, 170 qram 82% yağlı kərəyağı əlavə edib qumaç halına gətirirəm. Hazırladığım macun içərisinə bir paçka vanil qarışıq qabartma tozu əlavə edirəm. Siz vanil qarışıq qabartma tozunun yerinə ayrı-ayrı vanil qabartma tozu əlavə edə bilərsiniz. Üzərinə bir yemək qaşığı yarımda şəkər tozu əlavə edib qarışdırıram. Hazırladığım macunu qarışımı kənara qoyub digər qabın içərisində 200 qram 30% yağlı xamanın üzərinə 1 ədəd yumurta əlavə edib yaxşı qarışdırıram. Xamalı qarışımı umacın üzərinə əlavə edib xəmir hazırlayıram. Bu arada onu da qeyd edim ki, əgər kətələrinizin çox gövrək alınmasını istəyirsinizsə, mütləq şəkildə 30% yağlı xamadan istifadə edin. Əgər 30% yağlı xamat tapmasanız, 15-20%-lik xamanı axşamdan torbaya tökün, suyu süzülsün, o şəkildə istifadə edin. Hazırladığım xəmiri torbanın içərisinə qoyub, 10-15 dəqiqə qədər gözlədirəm soyuq yerdə. Onu da qeyd edin ki, qatıqla hazırladıqda bu şəkildə gövrək alınmır. Başlayırım içliyi hazırlamağa. Qabın içərisinə 200 qram qozla fındıq qarışığı əlavə edib, üzərinə 150 qram şəkər tozu, yarım çay qaşığı da hil əlavə edib qarışdırıram. Hazırladığım xəmiri iki hissəyə ayırıram. Bir hissəsini torbaya götürüb qoyuram, digər hissəsini süfrənin üzərində yayıram. Yaydığım xəmirə 4 gün şəkil verib, üzərinə hazırladığım ləpədən əlavə edib əlimlə hər tərəfinə yaylaşdırıram. Sonra da rulon şəklində bükürəm. Bükdükdən sonra üzərindən biraz basıram ki, pişərkən formasını itirməsin. Sonra da kəsən alətlə 4 santimlik hissələrə kəsirəm. Digər xəmiri də eyni qayda ilə hazırlayıram. Aşağı hissəsindən də su çəkirəm ki, xəmir yaxşı yapışsın. Bütün xəmirləri hazırladıqdan sonra pergamen kağızının üzərinə düzürəm. Üzərlərinə yumurta sarısı çəkib 180 dərəcə qızdırdığım sobada altı üzəri çox yaxşı qızarana qədər pişirirəm. Kətələr pişdi, hazır oldu. Gördüyünüz kimi görünüşü qədər dadı da çox gözəl, çox gövrək kətələr alındı. Siz də hazırlayın. Əgər bəyəndinizsə, bəyən düyməsinə basıb kanalıma dəstək olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.